Hacıqabul rayonu ərazisində Pirsayı çayından sel keçib. APA TV-nin Milmuğan bürosunun məlumatına görə Şamaxı rayonunda yağan leysan xarakterli güclü yağışlar rayon ərazisindən keçən Pirsayı çayının gecə saatlarında daşmasına səbəb olub. Bir müddət yağan yağış Pirsayı çayında bol sulluq yaradıb, çayda axını sürətləndirib. Çayda suyun səviyyəsi kəskin qalxaraq məcrasından çıxıb. Yerli sakinlərin dediklərinə görə nəticədə Uzulu kəndi ərazisində çay qırağı nar bağları su altında qalıb. Bəzi ərazidə kəndarası yolları su basıb, elektrik dirəkləri su içində qalıb. Qısa xarakterli yağan yağış ciddi fəsadlar törətməsə də xırda ziyanlarla ötüşüb. Heyvanlar arasında tələfat qeydə alınmayıb. Selin fəsadları əsasən Qubalı kəndində daha çox müşahidə edilib. Bəzi evlərin həyətlərinə də su daxil olub. Hazırda Pirsayı çayında suyun səviyyəsi aşağı düşdüyündən təhlükə sovuşub. Əlibəy Zeynallı, Nuray Qədirli, APA TV.